Salam dəyərli YouTube izləyicilər. Bu gün sizə Həzəstanovda Gənclər Parkının düz yanında 17 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində 134 kvadrat ümumi sahəsi olan qanuni 3 otaqlı mənzil təqdim edirəm dəyərli müştərilər. Bura mənzilimizin gördüyünüz kimi giriş hissəsidir. Çox geniş giriş hissəsi var. Bura giriş qapısıdır. Sağda belə bir dolab yığılıbdır. Yer kermaqranit isti poldur. İndi isə keçən mənzilin qonaq otağı ilə tanış olaq. Bura qonaq otağıdır. Olduqca geniş qonaq otağı var dəyərli müştərilər. Özünə məxsus qonaq otağından balkona keçid var. Balkonu da zəhmət olmasa çəkin. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Su, qaz, işıq daimidir, istilik sistemi isə kombidir. Bütün otaqlarda radiatorlar var. İndi isə keçək mənzilin geniş yataq otağına. Bura geniş yataq otağıdır dəyərli müştərilər. 134 kvadrat ümumi sahəsidir. 17 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. İndi isə keçək mənzilin növbəti yataq otağı ilə tanış olaq. Bura növbəti yataq otağıdır. Özünə məxsus burada hamam və sanitar qovşağı var. Gənclər Parkın düz yanında yerləşir. İndi isə keçsək mənzilin mətbəx hissəsinə. Bura mətbəx hissəsidir. Mətbəx mebeli tavana kimi quraşdırılıbdır. Üstü tökmə mərmərdir. Burada da özünə məxsus balkona keçid var. İndi isə keçək mənzilin ümumi hamam və sanitar qovşağına. Ümumi hamam və sanitar qovşağıdır. Bura isə mənzilimizin çamaşırxanasıdır. Dəyərli müştərilər, mənzilin qiyməti çox münasibdir. Qiymət barəsində səhifədəki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, gələn görüşlərə qədər.